mənim əkimim, anlıstır şeyədədir. Amma onun yanında getmək üçün maddi imkanım yoxdur. İmkansızlıq üzündən qataqda qalmışam, yeriyə bilmirəm. Kanalımıza müraciət edən Qazax rayon sakini Ünviyə Aydınova bildirir ki, vaskulit xəstəliyindən əziyyət çəkir. Maddi imkansızlıq ucbatından müalicə oluna bilmir və buna görə də artıq ayaqlarında olan problem onun yeriməsinə maniyyə törədir. Vətəndaş 3 uşaq anası olduğunu qeyd edərək, aidiyyatı qurumlardan və imkanlı şəxslərdən Türkiyədə müalicə olunması üçün yardım istəyir. Yeriyə bilmirəm, problemim yeriməməkdədir, vaskulit xəstəliyidir. 3 ildir müalicə olunuram, amma müalicənin heç bir mənə xeyri olmur. Xahiş edirəm, barədə mənə kömək edəsiniz. Mənim həkimim alnız Türkiyədədir. Amma onun yanında getmək üçün maddi imkanım yoxdur. İmkansızlıq üzündən qataqda qalmışam, yeriyə bilmirəm, damarlarım tutulubdur, ayaqlarımda üyüşük, köyləşmə var, gecələrim ağlamaqla keçir, ağırlarım çoxdur, yalvarıram mənə şömək gedir, mən o həkimin yanına getmək istəyirəm, mənim müalicəm tədə yalnız o həkimin əlindədir. Yani yalnız o həkimi sağaldı bir başqa heç gün. Üç evladım var, istəyirəm ayağa qalxam. Hər bir hər kəs kimi evladlarıma sahib çıxam. Xahiş edirəm, kömək gedin mənə, yalvarıram. Allah'a xatirinə, xatirinə. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir.